Ofu Azım kamerası halk aktisti Bob Diva Aygün Kazımova'nın kulis arkasında çıxışına hazırlaşdığı zaman rəqs etdiyini görüntülədi. Əlbəttə bir gün biri məcnun tək sevəcək, əlbəttə bir gün gözü gözü. Ölkənin əsas ulduzu üzünü çevirib cazibədə rəqs hərəkətləri etdi. Əlbəttə bir gün biri dəyərimi biləcək. Kazımova həmkarı xalq aktisi Zülfiyə Xanbabayeva ilə səmimi şəkildə görüşüb öpüşdü. Həmkarları ilə xoşbəş etdikdən sonra Aygün Kazımova kamera önünə keçdi. Xoş gördük, xoş gördük. Əla, super, çox əlayan, əhval ruhiyyən. Çox əladır, çünki mən də o 10 milyondan biriyəm, ona görə. Kazımova bir neçə gün öncə sosial şəbəkələrdə yayılmış fotolarla danışıb. Fanatlarını tənbih etdi. Bəli, onlar yayılıb əslində, yayıldı o şəkillər. Biz xəbərdarlıq eləyə bilmədik. İki şəkili çıxartmasınlar. Elə oldu ki, bir Instagramda paylaşmaqla həmən fanatlarım şəkilləri yaydılar. Bəli, fotosesiyamız olubdu bir neçə obrazlarda. Bunun da bir səbəbi var, səbəbsiz deyil. İnşallah hamısını görəcəksiniz. Məşhura gələcək planları ilə bağlı sual vermişdik ki, Kazımova siyasət işləri onlar haqqında danışmaqdan gülə-gülə boyun qaçırtdı. Mən özümə söz vermişəm, öncədən planlarımı açıqlamayacağım. Çünki nəyi açıqlayıramsa onlar həyata keçmirlər. O yüzden gözün gözəl-gözəl xəbərlər, mahnılar. Bob Diva axşam saatlarında havanın soyuq olduğunu görüb, əynini qalın edib. Diqqət çəkən məqamlardan birisi isə xalq artistinin geyimi oldu. Yanından bir saniyə belə ayrılmayan, müsahibə verməkdən isə imtina edən dizayner Rüfət İsmailın hazırladığı bu geyimi Aygün xanım bir müddət öncə altın kələbəkdə geyinmişdi. Bəli, altın kələbəkdə geyindiyim kostyumdur. Öz dizaynerim də buradadır, Rüfət İsmail. Bəli, ancaq baş aksesuarı Crystal Hall konsertimdə geyindiyimdir. Bob Diva bizimlə müsahibəsini bitirər-bitirməz belinə kəmər bağlamağa tələsdi. Bu işdə isə onun köməyinə yenə də Rüfət İsmail çatdı. Divadan yeniliklərini kəlbətinlə də olsa aldıq. Qaldı, Aygün Kazımovanın yeni işlərini gözlərinizlə görüb, çəkib sizə təqdim etmək.